Linoy Aşram olimpiyadada qızıl medal kazandı. İsrailli gimnast Linoy Aşram Tokyo olimpiyadasının çox növçülük yarışında qızıl medal kazanıb. Aşram 27.500 bal toplayarak xalqı ilə oyunda birinci yeri tutdu. Sonra topla oyunda 28.300 bal topladı. Üçüncü oyunda isə 28.650 bal aldı. Linoy son məşqində 23.300 bal topladı və bu liderliyi qorumaq üçün kifayət idi. Qeyd edək ki, İsrailin Olimpiya oyunları tarixində 3-cü və bu il 2-ci qızılıdır. İsraillilərin sevincinin həddi hüdudu yoxdur. Biz də Kanal 24 və İsrail-Azərbaycan dostluğu kollektivi olaraq bu sevincə qoşularaq təbrik edirik deyirik.